Xarici təsir haqqında qanunla bağlı müzakirələr zamanı Avropa komissarlarından biri Gürcüstanın başnaziri İraqli Kabaxidzeni Slovakiyalı həmkarı Robert Fitsonun həyatına son sui-qəsd nümunəsi ilə qorxudur. Bu barədə İraqli Kabaxidze bildirib. Qeyd edib ki, söhbət zamanı Avropa komissarı qanuna veto aradan qaldırılarsa, qərb tərəfdaşlarının görə biləcəyi bir sıra tədbirləri sadalayıb. Və daha sonra Fitsonun hansı hadisənin baş verdiyini nümunə kimi gətirərək başnaziri diqqətli olmağa çağırıb. Öz növbəsində Avropa İttifaqının genişlənmə üzrə komissarı Oliver Verhaelo də Gürcüstanın başnaziri İraqli Kabaxidze ilə telefon danışığında Slovakiyanın başnaziri Robert Fitsoya qarşı sui-qəsd cəhdini xatırladığını təsdiqləyib. Avropa komissarı əmin edib ki, onun sözləri təhdid deyil, o söhbətin bir hissəsinin kontekstdən çıxarıldığını qeyd edib.